Salam əziz dostlar. Bu gün biz dərman kubun 3-cü hissəsini, 3-cü səthini yığacağıq. 1-ci hissədə biz dərman kubun 1-ci və 2-ci hissəsini yığmışdıq. İndi isə biz 2-ci hissədə 3-cü səthin yığılmasına baxacağıq. Onu necə eləyirlər? 3-cü səthi yığmaq üçün əvvəl biz 3x3 kubundakı kimi sarı səthdə üstə gəlik və qomanlıyıq. Onu biz necə edirik? 3 Üç, üçdə kimi yığa bilmirsiz? Baxın, mənim bizim kanalımızda həmin video var. Bu taxtadır. Elirik ki, biz belə olmasın, bir kim olmasın, bizi döyməsin, belə olsun. Baxın yuxarı. Alt hissəyə onu 7 sağa. 1 elə elirik və qaytarırıq. Biz də üstə gəl yığıldı. İndi üstə gəlir düz qoymaq lazımdır, amma bizdə artıq o qoydu. Bir dənə yox olmasın belə. Hə. Biz də belə fırladırıq, fırladırıq. Elə etməliyik -el -el ki, bu qabırğalardan yalnız biri mərkəzdən uyğunlaşsın. Bu uyğunlaşmır, bu uyğunlaşır. Hə. Baxırsan, bir dənə uyğunlaşır yalnız. Bu. Onun tər öz tərəfi sağa qaldadıq. Üst tərəfi sola. Sağ indi. Yenə sola sağa qaldı 2 dəfə, 180 tərəfə və endirdik. Oldu. Bi, bi, bir o biz ikinci dəfədən olmasa, ikinci dəfədən ə, 100% olacaq. İkinci dəfədən də olmasa nəyisə sərf edirsiniz. İndi üstə düz üstə gəli yığdıq. Yığaq küncləri rənglərə uyğundur ə seçirəm bunu da fırladırıq. Seçək gün hansı ki mərkəzə uyğunlaşır. Bu çəhrayıdır, bu da narincidir. Yaşıldır, burada isə mavidir. Bu narincidir, burada çəhrayıdır. Burada mavidir, burada isə yaşıldır. Heç biri yoxdur. Hansı istiqamətə üzünüzü saxlayırsınız belə? Ki burada sərhəddir. Burdan kəsəcəylər. Belə. Bunu tutursuz öz tərəfinizə. Sağ tərəf qalxdı yuxarı. Sağa, üst tərəf sağa. Sol qalxdı. Üst tərəf sola sağ endi üç tərəf sağa. Sağ endi üç tərəf sola. Üç işlik kimindir? İndi bir dənə bizdə durmalı yeri. Baxmayın ki, bu artı düz durub, rəngi düz olmalıdır. Deyir bu çəhrayı, bu mavi yaşıl, narçı narçı. Burada isə çəhrayıdır. İndi bu düz olan tərəfi yenə eyni şeydir, amma bu tərəf solda olmalıdır. Belə yox. Bu bizə sağdadır, belə. Solda. Elə yenə eyni şey. Elədikdən sonra bütün rənglər öz yerinə oturmalıdır. Bir dəfədən almalısan, ikinci dəfədən alınacaq. İndi biz onları fırlatmalıyıq. Biz onları necə fırladaq? Biz götürürük, həmin hansı tərəfdə yığılır? Məndə bu sarıdır. Çünki bunlardan başlaya bilməliyik. Burda yalnız ağla, yağdan ya başlayırıq ya da sarıdan. Mən ağdan həmişə başlayıram. Ona görə qutarıq sarı ilə. Siz də burada ağla bilər. Amma məsələ görürəm ki bir rəngdən başlayın həmişə seçməyə, yoxsa Belə ağdan başlayırsansa, olacaq burda göy olsa, burda olacaq narçı çəhrayı, sarıdan başlasa burda artıq göy olsa, çəhrayı burda olacaq, narıncı burda. Məsəl görəm bir tərəfdən yığın yalnız. Yoxsa başqacəcə yaşacaqsınız. İndi hansı tərəfdən qutarırsınız artıq? Onun elisi belə fırladız alta. Ağ tərəf üstə. Həmin səf olanı sağ tərəfə salsınız və elirik elə. Ağ yuxarıda. Bu bizdə sağ tərəfdədir, sağ əlimizdə. 1.50 2.50 o ilə oturmayıb. 3.50 4.50 o bizdə oturdu. Növbətini eləmək üçün bizdə bir dənə bax belə fırladırıq. Belə götürmür. Belə eləsə bizdə hamısı dağılacaq. Belə fırladırıq. Belə fırlatsa bizdə bizdə yalnız yığılıb. Bir dəfələ burda yığılıb. Elə bu yığılınıb. Elə bir 1.50 oturmadı. 2 elə oturdu. Və bunu da artıq fırladırıq. Və bizdə də əlman kub yığıldı. Hə. Sağ olun əziz dostlar. Like qoymağı və abunə olmağı unutmayın. Hələlik